izləncilər. Kimya limit test toplusu. 1-ci hissə 2023 məhlullar həllolma həllolma əmsalı testi izahımızın 1-ci videosudur. Başlayaq 1-ci sual ilə. 1-ci sualda deyir hansı maddə suda həllolmur? Həllolmalar üçün biz ə, məhlullar nəzəriyyətinə gedirik. Deməli baxın. Oksidlərdən Hanslar yaxşı alınır? Aktiv metal oksidləri, turşu oksidləri yaxşı alınır. Silisium o 2 istisna. Bura volfram o 3-ü əlavə eləyə bilərsiz. Əsaslardan aktiv metal əsasları, yəni bunlar qələvlərdir. Duzların tərkibində əgər natrium kalimin H4NO3 si H3CO olduğu hamsəllə olur. Xloridlər, gümüş bir xlorid, qorxuşun xlorid istisna. Burda civa bir xlorid də əlavə eləyə bilərsiz, amma düşmür onsdan. Sulfatlardan gümüş bir sulfat, qurunşun 2 sulfat, kalsium sulfat, fosfranşium sulfat, barium sulfat istisna. Digərləri yaxşı həll olunur burada gümüş bir sulfatla. Kalsium sulfat az həll olur, digərləri praktik qolar həll olunur. Bir də duzun tərkibində bu qalıqlar olanda yalnız natrium kalimen H4 ilə həll olur. İndi bu dediklərimizə əsasən həll olmur deyirsə barium sulfat götürürük. 2. Temperaturun azalması ilə qazların həll olması necə dəyişir? Temperatur Azalanda qazların həll olması artacaq, çünki temperaturla qazların həll olması tərs aslı idi. Bunu da qaydasını göstərək. Burda çoxdur o 10 ay sual. Deməli, e, temperatur artdıqca duzların həll olması artır, qazların və qələvlərin həll olması azalır. Təzyiq artdıqca qazların həll olması artır, bəş maddənin həll olması dəyişmir. Bunu bildik. İn temperatur azaldıqda qazın həll olması artacaq. 2 variant. 3. təzyiqin artılması ilə bəş maddənin həll olması dəyişmir. 4. təzyiqin azalması ilə qazın suda həll olması necə dəyişir? Azalacaq. 5. temperatur artdıqda salda hər kimaddənin həll olması artar. Bu duz olmalıdır. Kalim xlorid natrium bromid D variant. Burada qaz var, qazlardır onlar ikisi də qazdır. 6. Təzyiq artdıqdan sonra halda hər kimatdan suda alınması artar. Qaz götürməli. E variantı SO2, CO. 7. Hansı maddənə alınması təzyiqdə azlıdır? Deyil. Bərk maddə olmalıdır. E variantı. 8. Hansı maddələr suda həll olmur? Dəyimiz qayda. Kanyon, NH4 varsa bunlar hamsalı olur. Sulfidlər yalnız natrium kalimən H4 ilə həll olur. Həll olmur deyirsə 1 və 4. D variant. 9. Hansı maddələ suda həll olur? bə də bu eyni sualdır 2 3 10 müxtəlif deməli natrium hidroksidi suda məhlul verirəm natrium hidroksid suda yaxşı həll olan bir maddədir suda yaxşı həll olan maddə bircinsli qarışıq və həqiqi məhlul verər mənə ona görə 1 və 4 olacaq 11 yenə HCl məhlul verib HCl suda yaxşı həll olur elə bircinsli qarışıq və həqiqi məhlul 3 və 4 12. 20 dərəcə C istiliyi daxilində qablarda duzlan vermiş kütlə suda tam həll olar. Biz bayaq da dedik ki, sulfatlardan yalnız barium, kalsium, stransium, gümüş və qurşun sulfatlar həll olmur və ya pis alınır. Qalanları yaxşı alınır. Yaxşı alınır o deməkdir ki, 1 litr suda ə, müəyyən temperaturda 10 qramdan çox həll olsun. 10 qram və ya daha çox həll olsa. Ona görə də burada 1 və 3 yaxşı həll olar. Dedi, üçün 1 və 3 olacaq. Barium sulfat alınmır. Yenə quruşun iki sulfat çıxırıq, 2 və 3 qalır burada. A variantı. Həllolma əmsalı nədir? Müəyyən temperaturda minmillikli həlldə məhlulda, yox, xeyr. Məhlulda həll olmuşmu? Xeyr. Müəyyən temperaturda minmillikli həll edicidə doymuş məhluluna gəlməsi şərti ilə həll olan maddənin qramla miqdarıdır. Bəli dəbselə. Həllolma ünsalı nədir? Qram bölü litr də variantı. 16-cı sual. 170 qram suda maksimum 112 litr amoniak normal şəraitdə həllolduğunu bilərək bu qazın həllolma ünsalını hesabla. Deməli, həllolma ünsalı KH bərabərdir M həllolan bölünsün V həll edici minliklə də sıfır vurulsun 1000. İndi biz bilirdik ki, suyun burada mənə həlliyici su verib. Su 170 qram və ya 170 millid. Amonyakı isə litrlə verib. Amma biz sürətlə görürük ki, həll olan maddənin kütləsini yazmalıyıq. Biz burada amonyakı qrama gətirməliyik. 11 litr ə, başlayın, 11.2 litr amoniak başdır. 112 litr amonyak x qramdır. 22.4 litr amonyak verə bilməri 17 qram. Buradan da 7.5 vurduq 85 qram. Deməli bizə verilən amonyak 85 qramdır. İndi düsturda yerinə qoysaq 85 / 170 * 1000. Bu da eyni qayda 500 qram bölünsün litr. C variantı. 17. 50 qram. Duz müəyyən temperaturda 200 ml suda həllləndirərək doymuş məhləmə gətirir. Bu duzun temperaturda olunma, həm temperaturdakı həll olma nisbəti. Yenə eyni sualdır həll olan bölünsün həll edici qrosun mi milliliklə həll edicini verin. Deməli 5 250 qram/litr E variantı. 18. Müəyyən temperaturda duzun suda doymuş məhlulunda 250 qramın duzun suda doymuş məhlulun 250 qramında 50 qram duz varsa duzun həllolma əmsalını hesab. KH yenə Həlləcənin də su dusa siz maddə böl su yaza bilərsiniz. E, maddə böl əm e, su. 50 qram duz var. Çox vaxt şagird götürür bura 250 yazır. Olmaz. Bu məhlulun kütləsidir. Amma biz həlləcənin həcminə və ya su dusa həlləcənin kütləsinə, suyun kütləsinə bölməliyik. Bu da 250 qram məhlulun içərisində biz bilirik ki, əgər bu məhluldur, bunun içində 50 qram duz varsa, deməli 200 qram da su var. Çünki məhlubların cəmi 200 vur 1000 Bu da 250, yenə 250 olacaq B variantı. Hesablamalara özünüz də fikir verin. 19. Yenə baxın. Məhlul 320, əgər içində 120 qram duz varsa, deməli 200 qram su var, vur 1000. Bu da 600 A olacaq. 20. Hansı qrafik natrium nitrat və kükürd dörd oksidin suda həll olmasının temperaturu aslı doğru ifadə edir? Natrium nitrat duzdur. SO2 qazdır. Temperatur artanda duzların həll olması artır, qazların həll olması azalır. C variantı. Çöyrək burada desəm belə suallar. Eyni sual da 21. Duz qaz məsələsi. Duz artır, qaz azalır. C variantı. Xeyr. C deyil, C-də tərsənədir. 7 -yə. 22. Deməli, maddələr verilib, doymuş məhlul duru qatı olanlar. Doymuş məhlulu duru olanlar, azəllilə olandığı doymuş məhluqatı olanlar çox hallı olandır. İndi burada gümüş bir sifət və kalsium sifət bayaq da dedim, azəllilə olandır. Ona görə olar duru məhluq verəcək 1 və 2, 3 və 4 də qatı məhluq verəcək. 23-də yenə hansı maddənsunda doymuş məhluqatıdır deyir. Yaxşı hallı olan götürəcək. Mg hidroksid azallı olandır, Ca sulfat azallı olandır. Bizə yaxşı alın. Şəkər və natrium hidroksid 2 və 3, deməli B variantı olacaq. Bu dəfə 24-də durunu soruşur. Azallı olanlar 2 və 3 götürəcək, C variantı. 25 A qram maddə B qram suda həll edildikdən alınan doymuş məhlulda maddənin həllolma əmsalı nədir? Heç nə H2B * 1000, yəni bildiyimiz sadə düsturdur be. 26. Mə həlləri qızdırdıqda ilk anda onlardan ayrılan X və Y maddələri müəyyən sulfat dursun qaynama temperaturu ilə yüksək. Deməli, e, burdan su ayrılacaq. Amma xlor, hidrogen xlorid qazdır. Qazların məhlulunu qızdıranda orada ilk öncə həll olan ayrılır. Ona görə cavab C variantı olacaq. 27. 60 dərəcədə 60 dərəcə C-də 1 litr suya doymuş məhlul hazırlamaq üçün götürülmüş maddələrin küplənmə artma sırasını göstərin. 60 dərəcədən qalxırıq yuxarı. Aha, ilk kimi kəsdi natrium xlorid idi. Deməli natrium xlorid ən asan həll olur bunların içərisində. Sonra qalxırıq mis 2 sulfat. Deməli sonra mis 2 sulfat ən çox həll olacaq nə? Amonyum xlorid. Yəni bunu necə bildik? Həll olmaları bax burada məsələn 60 dərəcədə natrium xort hal olur 400-dən biraz. Məsələn 380 deyək bunu. 380. Misich ox sulfat həll olur, məsələn 420. Amonyum xort həll olur təqribən 600, təqribən 600 qram. Ona görə də sıramız, ardıcılığımız bu olacaq. Məsələn burada cavab, cavab nədir? Cavab ə d variantıdır. Amma fərz edəyək ki, bizdə 60 dərəcəni yox, 20 dərəcəni soruşsaydı, 20 dərəcədə məsələn, fikir ver, ən azaldı olan 182 sulfat olacaqdı, sonra natrium xlor, sonra amonyum xlor. Bucbur baxırıq. 28. Müəyyən temperaturda 250 qram 20 faizdə duz məhulu üzərinə 10 qram həmin duzla əlavə etdikdə doymuş məhlul əmələ gəlir. Bu duzun həmin temperaturdakı həllolma əmsalını hesabla. Deməli Halol məsələlərində rahat olsun deyə həmişə sizə verilən məhlulu duz və suya ayırın. 250 qram 20 faizli nə deməkdir? Burada 250 qram bu məhlulun kütləsidir. 20 faiz də o məhlulun içərisində həll olanı bildirir. Yəni 250 qram məhlulun 20 faizi həll olan maddədir. Biz də 250-nin 20%-ni tapsaq, burada biz taparıq ki, 50 qram duz var. 250 qramın içində 50 qram duz varsa, geriyə qalan, yəni 200 qram da su var. Gətirib bura 10 qram da həmin duzdan əlavə eləsək, duz hissəsi olacaq 60 qram. Yekun da məhlulum olacaq 60 qram duz və 200 qram su. KH-dir. KH nə idi? Duz və su vur 1000. 300 qram bölür. Cavab A variantı olacaq. 29-us eynisidir. Özünüz videonu saxlayıb eləməyə çalışın. Deməli, 250-nin 20%-ləsi yenə də burada var. 50 doz 200 su götürüb bura əlavə eləyib 70 oldu 120 qram duz. Su ilə 200 qaldı. 120 bölünsün 200 vurulsun 100. Daha doğrusu 1000 bu da KH6 100 olacaq. 30-cu sual. 38-ci sualda deyir ki, 400 qram 20 faizli duz məhlulunu doymuş hala gətirmək üçün məhluldakı suyun yarısı buxarlandırılmışdır. Duzun həll olma imkanını qram bölü litrə hesabla. Deməli nə edirik? Yenə əvvəlcə məhluudu duz və suya ayırırıq. 400-ün 20 faizi nədir? Duz 80 qram. 400 qram məhlulun içərisində 80 qram duz varsa, 320 qramda 320 qramda su var. Və götürüb bu duzun E, bu məhlulu doymuş hala gətirmək üçün suyun yarısı buxarlandı. 320 qram suyun yarısı nədir? 160 qram su buxarlandı. Buxarlanı çıxırıq. Yerdə qalır 160 qram su. Deməli yekunda məhlumunun içərisində doymuş məhlumunda 80 qram duz var, 160 qram su var. Mənnə bu hal üçün qH istəyir. 80/160 * 1000 1000 olmadı. Qovub 1000 oldu. Bu da necə? 500 qram bölü liter D variantı. 31-in sual eynisidir. Videonu saxlayıb özümüzə yazmağa çalışaq. Eee, yenə yəni, 800-ün 20 faizi bizə verdi nə qədər? 160. 820, bəli, 160 qramdır. 640 qram su. Suyun yarısı 320 qram getsə, 320 qram su qalacaq pH düsturu vurmin o deyəcək yarısı 500 qram böl götür B variantı 32 qrafik əsasən ammahdəsinin həll olma əmsalını müəyyən edir. Bizə nəyin nə? həmişə qrafiklərdə fikir verən nəyin nəyən asılılığıdır? Asılılığa fikri məhlulun kütləsi məhlulun kütləsinin Daha doğrusu A-nın kütləsi məhlul kütləsindən asılıdır. 200 qram məhlul içərisində m qram A var. Və məndən həllolma ümumi miqdarını istəyir. Həllolma ümumi ça çı mənə nə lazımdır? Həll olan maddə və həll edici. İndi burda yəqin ki həll edici sudur. Adətən bizdə deməsə də həll edicinin nə olduğunu deməsə biz su qəbul edirik. İndi yəqin ki bir çox məsələdə uyğun gəlir, amma su olduğunu desə daha yaxşı olar. 200 qram məhlulun içərisində əgər m qram duz varsa, 200 - m də su var. İndi əgər bu həllici sudusa, suyun qramı ilə 10 millisidir. Onda mKH bərabərdir yazaram m bölünsün 200 - m vurulsun 1000. Bu da olacaq. 1000 / 200 - m a variantı. 33 Eyni sualdır. 300 minusi daha doğrusu 300 minusi aşağı olacaq, minim yuxarı. 34. Nə doğrudur? X maddəsi, Y maddəsi kalium nitrat ola bilər. Qrafikdə, qrafikdə nə, nəyə fikir edirəm? Nədən asılıdır? Temperaturu. Həllolmanın temperaturdan asılıdır. İndi, həllolması temperatur artdıqca artan duz olar. Temperatur artdıqca azalan isə qaz olar. İndi burada Y maddəsi kalium nitrat ola bilər. Y kalium nitrat duzudur amma bizə y-ni biz qaz tapmışıq. Demə bu yanlışdır. X maddəsi O2 ola bilər səhv də əlbəttə. Çünki x maddəsi duz olmalıdır, o ikisi isə qazdır. Y maddəsi N2 ola bilər, azot olmalıdır deyir. Bəli, y maddəsi azot ola bilər, azot çünki qazdır. Biz də y-ə qaz demişik, ola bilər. Yalnız 3 variant. 35. Maddələr verib bizə X və Y fikir verir. 20 dərəcədən 50 dərəcəyə gəldikdə, yəni temperatur artdıqda bu maddənin həllolma əmsalıda, yəni həllolması artır. Yəni bu duz ola bilər. Amma temperatur artanda həllolması 5 üstən 470-ə gəlir. Yəni azalır. Bu qaz ola. Qrafiklərə baxırıq. Hər biri təzyiqi, həllolmanın təzyiqdən asılılığıdır. X təzyiq artanda həllolması dəyişmir. Bu duzdur. Bəli, bu düzgün qrafikdir. Təzyiq artanda həll olması artan qazların həll olması təzyiq artanda artır və y ilə qazdır, bu da doğrudur. Amma təzyiq artanda itz bəkdi duzlu da duzların həll olması azalır. Təzyiq artanda duzların həll olması dəyişmir. Onu biz birinci qrafik doğrudur demişdik. 1 və 2 doğru olacaq. Doğrunu istirdə yəni ki. 36-cı sual. X, Y və Z maddələrin həll olması ayrılarına əsasən ifadələrdən hansı doğrudur? Eyni şəraitdə x-in həlli olması daha azdır. Şərait deyəndə biz buna temperatur və təzyiq kimi yanaşırıq. Burda təzyiqdən söhbət açmır, deməli temperatura baxacağıq. Eyni şərait. Mən ya müsbət temperaturu götürüb qalxıram. Ən tez kəsdi z-i. Z-nin həlli olması bura uyğundur. Y biraz daha çox həll olur və x isə ən çox həll olur. Yəni eyni şəraitdə, yəni eyni temperaturda olan arasında x daha çox həll olur. Bu səhvdir. Təbir temperaturunda z-nin həll olması daha hazırdır. Bəli, biz bunu indi dedik. T2 temperaturda y-nin həll olması z-nin həll olmasından çoxdur. T2 temperaturda y, z burada həll, bu qədər həll olur, amma y daha çox həll olur. Deməli bu 3 də doğrudur. Cavab 2, 3 b variantı olacaq. 37. -di. Eyni sualdır. T1 temperaturda z-nin həll olması daha hazırdır. Bəli, T1 temperaturu ən tez z kəsilir. Bu düzdür pH temperatura zətnə alınması, qarın həll olması azdır. Bəli, yenə də ən tez zət kəsiləcək. Bu doğrudur. Temir temperaturda maddənin həll olması, bu səftdir də bunu müzakirə etməyə dəymaz. 1 və 2 B variantı olacaq. 38 200 qram suda x tuzunun həll etdikdə 250 millil məhlul alınır. Həmin temperaturda bu duzun həll olma miqdarı 500 qram/litr olarsa alınmış məhlulun alınmış doymuş məhlulun sıxlığını hesabla. Biz əgər doymuş məhlulun sıxlığını tapmaq istəyirsə, həmin məhlulun kütləsini, yəni doymuş məhlulun kütləsini həmin məhlulun həcminə bölməliyik. Burada məhlulun həcmi 250 ml verilib. qram/litr ilə yer. Demə bu bunu litrdə hesablamalıyıq. 250 də bizə verəcək 0.25 litr. İndi biz bu doymuş məhlulun kütləsini tapmalıyıq. İndi bunu necə tapa bilərik? Biz bilirik ki KH-ın ifadəsindən biz nəyi çıxara bilərik? Əgər KH 500 qram/litrdirsə və həll edici sudusa, bu o demək ki bu duzdan 1000 qram suda maksimum 500 qram həll eliyərək doymuş məhlul ola bilər. Bizə verilən su isə 200 qram. 200 qram suda bəs biz nə qədər bu duzdan həll eləyərik ki, doymuş məhlul olsun. X bərabərdir 100 qram duz. Və məhlul da su ilə duzun cəmi olduğuna görə, məhlul həmin doymuş məhlul 300 qram olacaq. Gətirib bura 300 qoysaq fantastik rəqəm alınacaq, amma hesablayaq. Yəqin burda işarə də göstərəsəf eləyim də. 300 bölünsün 125 1200 eləyir ə e, bu görünüş səhvdir. E, necə səhvdir? Bunlar düşünürəm ki qram böl millil verməlidilər. O zaman 1.2 olacaq. D variantdır. Yəni bura da 250 0.25 yox 250 olmalı idi. 39. Həll olma üsulu nədir? 1000 qram suda 1000 müəyyən temperaturda 1000 millil 1 litrlə hazırlanıb olmuş maddənin qramlarla maksimal miqdar, bəli, olar. Sonra baxırıq neçəyə? Hmm, 40-a. Müəyyən temperaturda 32,2 qram natrium sulfat 10H2 kristalhidratını 82 qram su ilə əhallətdikdə doyğunmuş məhlul əmələ gəlir. Natrium sulfatın həmin temperaturda əl olma əmsalını hesablayın. Sizin 82 qram suyunuz var. Və siz götürüb bura 32,2 qram natrium sulfat 10H2, yəni glober duz kristal hidratına nə ilə vələsəsiz? Həmişə siz düşünün ki, bu 32.2 qram bu kristal hidratı mən suya atsam, bu suya nə qədər natrium sulfat və nə qədər su keçəcək? Su nə qədər, duz nə qədər keçəcək? Gəlin bunu hesablayaq. Natrium sulfat vur 10H2. Hə, bunu belə yazaq. Ayıraq natrium sulfatı, ayıraq Bunun 32.2 qramının içində x qram natrium sulfat var. Mərlərdən istifadə eləsəm, 322 qramın içərisində 142 qram natrium sulfat. Deməli 14.2 qram natrium sulfat var. Deməli biz suya məhlula 14.2 qram natrium sulfat əlavə etmiş oluruq. Tək natrium sulfat kristal hidratı yox. Onda 32.2-dən də 14.2 çıxsam bu 30.2 çıxaq. Yəni yazmadım. 0 81. 18 qram da su əlavə eləmiş olur. İndi mən burada KH tapsam, KH natrium sulfatın həll olma əmsalını istəyir. Natrium sulfatın kütləsi 14.2 qram. Suyun kütləsi kristalhidratın içində 18 qram su var. O da suya qarışacaq. Yəni 82 qram da su əvvəlcədən qabın içində vardı. O 100 eləyəcək urmin. Bunda necə 142 qram/l səvolyan. Qap birincil. 200 ml suda əh, 20 ml suda 5 qram x tuz həll edilir. Bu məhlul 50 dərəcədə doymuş halə gətirmək üçün hansı təsirbəllər ayrı-ayrı da aparmaq lazımdır? Bir məhlul o zaman doymuş olur ki, onun içindəki maddənin həllediciyə nisbəti vurmin pH versin. Yəni məhlul o zaman doymuş olur. Maddə su nisbəti, əgər həlliyici sodusa pH versin bizə. İndi biz bunu iki cür eləyə bilərik. Yuxarıdakını ayrı, aşağıdakını ayrı eləyəcəm. Eyni məntiqə əsaslanır. Deməli, birinci halda deyir məhlulda 2 qram X duzu əlavə eləməy. Məhlulda 5 qram X duzu var. 20 ml su içər. Gətirəm onu 2 qram da duz əlavə elsək, duz olacaq yetdi. Su 20 ml, vurmu? Görək biz 400 cavabı alırıq mə. R4-dür cavabı. Bu təcrübələrin hər birin ayrı-ayrı da işləyəcək. Hansında 400 cavab alsaq deyəcək bu halda məhlul doymuşdur. 7 bu 3.50 eləyəcək. Deməli məhlul hələ doymuş deyil. Bir səhvdir. Məhluldan 2 ta 7.5 millili su buxarlandırmaq, demə. Həmişə bu vəziyyəti istəyirsiniz. Daha 7 2 qram duz əlavə edib, sonra 7.5 millili su çıxarıb kimi yox, belə yox. Hə, məşəbəb vəziyyət. İkinci alda 5 qram duzum var, 20 ml suum var idi. Onu da 7.5-i buxarlandırılıbsa, deməli 12.5 ml su qalıb. Vurmayın. Bu verəcək. 5 * 12.5 bizə 400 ml, 400 qram/litr verəcək. Deməli ikinci alda məhlul doymuş ola. Üçüncü alda 5 qram x duzu 10 ml sualəv etməyin. 5 qram duz var idi. 5 dəlavə etdik oldu 10 qram. E, 20 millil suvar idi, 10 mill də əlavə elədi, oldu 30 millil. vur min litrə gətirmək üçün. Bu təqribən 333 edir, amma bu da doymuş olmayacaq anlamına gələcək. Yalnız 2 D variantı. Və 42-ci sual. Dedim ki mən ə, bu sualı biraz fərqli həll edəcəm. Məhlul nəzən, məhlulun KH-ı, bu maddənin daha doğrusu qarışıq, məhlulun qarışıq KH maddəyə aid ol. KH 400 qram böl litrdirsə, onda mən deyirəm ki, bu maddənin doymuş məhlulunda bu temperaturda 20 dərəcədə 400 böl 1000 duz su. Bunları daha kiçik rəqəmlərə gətirsəm 2 5. Deməli bunun bu maddənin doymuş məhlulunda 20 dərəcədə duz su nisbəti 2 böl 5 olmalıdır. 2/5 böl 2/5 olsa 2/5 nisbətində olsa duzsu nisbəti deyəcəm bu doymuş məhluldur. Birinci aldı baxıram. 5 qram duz var, 3 qram da əlavə elədik oldu duz su yazıram bura. Bu birinci hal. Duz oldu 8, su oldu 20. Bunların hər ikisini 4-lük ixtisar eləsək 2/5 nisbəti alaram. Deməli birinci aldı məhlul doymuşdur. İkinci aldı. 5 millis buxarlandırma. 5 millili duzum var. Ə, su 20 idi. 5in buxarlansa 15 qalır. Bu eynidir 1in 3ə nisbət. Xeyr, bu doymuş deyil. Hətta bunu 2-yə eləsək, va, 2:6 nisbət. Yəni su çoxdur. Hələ də su çoxdur. 3-cü aldı. 5 qram x tuzu 5 millil sualmalı. 5 qram duz var idi, 5 də əlavə edildi, 10. 20 millil su var, 5 millil əlavə edildi, 25. Bunu 5-ə ixtisar edəsək 2/5 nisbətini alarıq. Deməli, 1-ci və 3-cü aldı məhlul doymuş olacaq ə b variantı. 43-cü sual. Yenə eyni tip məsələdir. Siz bunu nisbətlə də eləyə bilərsiniz, birin düsturla eləyə bilərsiniz nisbət. Baxın, hər bir qabda maddə bölünsü su nisbəti 1000-ə vuracam. Hansında 1500 ədədə doymuşdur? 10/20 vur 1000 bu 500 eləyir. 1500 ədədə doymuşdur. 12/30 o 400 eləyəcə 1500 eləməs. 60 böl 40 və bu 1500 eləyəcə. 1000 vurma da var da, yəni belə 1000 vurma da var. Ona görə bu 1500 eləyəcə. Doğurca yalnız 3 olacaq E variantı. 44-cü sualda nisbətlə baxaq bu dəfə. 600 kH-dirsə su 1000-dir, demək ki deməli 3-ün 5-ə nisbəti olmalıdır. 10-la 50 2-nin 5-ə nisbətdir. E, deməli burda duz azdır. 12 ilə 20 bunu neçənin neçə eləyir? E, 4-ü ixtisar aparsaq 3-ün 5-ə nisbətdir, bəli, bu olar. Bu doymuş məhlul olar, bu olar. 20 ilə 40 1-in 2-yə nisbətdir. Bunu 3-ə gətirsək 3-ün 6-ya nisbətdir. Xeyr, bu olmayacaq. Su çoxdur. Deməli yalnız 2 B variantı olacaq, doğru cavab. Deməli, burada görək neçə sualdı. Bəli, bunu gələn dəfəyə qutara bilərik. Ona görə videonu burada saxlayıram. Növbəti izahda görüşərik. Sağ olun.